vaxtınız xeyir. Küləkli, yağışlı və əlbəttə ki, problemi istisna olmayan bir gündə xoş gördük. Problemlərin həllinə gəlincə, onlardan biri də problem verilişidir. Verilişimiz isə sizin müraciətləriniz əsasında hazırlanır. Müraciətlərinizi poçt ünvanınıza göndərə bilərsiniz. Ünvanımız Bakı şəhəri Nərmanov rayonu Əhməd Rəcəbli küçəsi 221-dir. Göndərdiyiniz məktubda ətraflı izahını verdiyiniz problemlə yanaşı şəxsi məlumatlarınız da yer almalıdır. Yəni ad, soyadınızı, şəxsiyyət vəsiqənizin nömrəsini və əlaqə nömrənizi mütləq qeyd etməlisiniz. O cümlədən qaynar xəttimiz də xidmətinizdədir. 055 510 02 02 nömrəsinə WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri göndərə bilərsiniz. Müraciətiniz həm mətn, həm səs, həm də video formatında ola bilər. Beləliklə başlayırıq. Əvvəlcə bugün işıqlandırdığımız sujetlərlə qısaca tanış olaq. Yevlaxın Aran bir qəsəbəsinin qaz problemi. Binalarının söküləcəyindən narahat olan sakinlər. Güclü küləyin fəsadları. Bakı küləklər şəhəridir. Küləklərə nə qədər öyrəşsək də, ara sıra onların sürətinin artması, havanın kəskin dəyişməsi müəyyən fəsadlara səbəb olur. Yenə də belə havalardan biri yaşandı. Hava paytaxtda hansı fəsadlar hesabına başa gəldi, bunu əməkdaşımız İlkin Abbas araşdırıb. Mayın 4-ü axşam saatlarından başlayaraq əsən külək sutkanın gecə vaxtı şiddətlənməyə başlayıb. Belə demək olarsa, güclü külək Bakının altını üstünə çevirib. Əsən güclü külək səbəbindən gecə fəsadsız ötüşməyib. Görüntülər paytaxtın Nərmanov rayonu Xətai küçəsində çəkilib. May ayının 4-dən 5-inə keçən gecədən etibarən paytaxt ərazisində güclü küləyin fəsadları müşahidə edilməkdədir. Bugün səhər saatlarında Nərmanov rayonu Xətai küçəsində, yəni olduğum bu ərazidə güclü küləyin nəticəsində gördüyünüz bu ağac yaxınlıqda yerləşən İşıq dirəyinə çırpılıb və ümumilikdə burada yerləşən obyektə ciddi ziyan dəyib və son olaraq qeyd edim ki, ərazidə olan təhlükəli vəziyyət artıq aradan qaldırılıb. Səbail rayonu Bayıl qəsəbəsi ərazisində də bugün əsən güclü külək qəzaya səbəb olub. Bu səbəbdən motosiklet avtomobilə çırpılıb. Nəticədə motosikleti idarə edən gənc oğlan yüngül xəsarətlər alıb. Bugün Bayıl qəsəbəsində baş vermiş avtomobil qəzası ilə bağlı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru polis mayoru Araz Əsgərli bildirdi ki, məlumat üçün bildirim ki, Bakı Salyan şosesinin Səbail rayonundan keçən istiqamətində Bibi Heybət məscidinin yaxınlığında moto istifadəçisi küləyin təsirindən xəsarət almış, hadisə üzrə araşdırma Səbail rayon polis dairəsində aparılır. Bir daha hava şəraitinin küləkli keçməsi ilə əlaqədar bütün hərəkət iştirakçılarından diqqəti artırmağı, zərurət olmadığı təqdirdə hərəkətlərini məhdudlaşdırmağı xahiş edirik. Bugün davam edən qeyri-sabit hava şəraiti ilə bağlı Fövqəladə Hallar Nazirliyinin İctimaiyyətlə Əlaqələr İdarəsinin baş məsləhətçisi Turqay Abbaslı vətəndaşları daha diqqətli olmağa çağırıb. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək təhlükəsizlik naminə ciddi zərurət olmadan güclü küləkli havada bayıra çıxmamağı tövsiyə edir. Bununla yanaşı, əgər güclü küləksiz küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Yevlaxın Aran bir qəsəbəsinin sakinləri qaz problemindən şikayətçidir. Onlar bildirir ki, ərazi layihəyə salınıb, amma qaz çəkilməyib. Sakinlərin şikayətini araşdırmışıq. Verilişimizə Yevlax rayonunun Aran bir qəsəbəsinin sakinləri müraciət ediblər. Onlar deyir ki, sözü gedən qəsəbə mavi yanacaqla təmin edilsə də, yaşadıqları əraziyə təbii qaz çəkilməyib. Sakinlər iddia edir ki, dəfələrlə müvafiq qurumlara müraciət ediblər, amma istəkləri həyata keçirilməyib. Hətta dediklərinə görə ərazi layihəyə salınıb. Üstündən isə bir neçə il keçməsinə baxmayaraq, bu məsələ sanki unudulub. Bizə qaz yanımızdan keçir, evimizin arxasından qaz vermirlər bizə. Səhər-səhər uşaqları məktəbə yola salırıq, his-pas. Hər yerə də müraciət eləmişik, heç kim bizim müraciətimizə baxmır. Yevlax rayonu Aran bir qəsəbəsidir. Aşağılara qaz gəlir, 8-9 evə qaz vermirlər. Neçə ildir odun yandırıq, təzək yandırıq. Hara müraciət eləmişik, heç bizi eşidən olmayıbdır. Səhər-səhər uşaqlar durur şaxtada, söyüqda, pletqə ilə nə olar?
Ne iş görmək olur? Bu ne zamanadır biz odur uşaq qalırıq. Onunla ne yaşayış olar uşaq yola düşəmək təbii. Evdə 80 yaşında xəstə kişi zulüm çəkir. Hər yanda, bax, dağlıq yerlərdə, hər yanda qaz var. Mərkəz aranda yaşayırıq, biz hələ qaz bilmirik nədir. 30 ildir burada yaşayıram. 30 ildir bizim qazımız yoxdur. Müraciətlər də eləmişik. Hər yerə bizə qaz çəkməyiblər, gəliblər, baxıblar, deyiblər layihə salacaq, amma salmadılar, çəkmədilər, getdilər. Yevlax rayonunun Aran 1 qəsəbəsinin qaz problemi ilə bağlı Azəriqaz İstehsalat Birliyinə müraciət etdik. Qeyd olunan əraziyə əməkdaşlarımız tərəfindən ilkin olaraq baxış keçirilib, təqribən 10-a yaxın fərdi yaşayış evinin yerləşdiyi bir genişlənmiş ərazidir yaşayış məntəqəsi ətrafında. Burada yəni küçə xəttinin olmasına ehtiyac var. Əgər küçə xətti çəkilərsə, əlbəttə ki, hər bir vətəndaş daha sonra fərdi qaydada qazlaşma üçün asan xidmət mərkəzinə müraciət etməklə işin çox az qalan hissəsini özü həyata keçirə bilər. İşin böyük həcmini və daha çox vəsait tələb edən hissəsi olan küçə xəttinin çəkilməsini isə biz layihələndirib tədbirlər planına Azərqaz olaraq daxil edə bilərik. Və artıq Azərqaz tərəfindən bir çox belə yaşayış məntəqələrində genişlənmiş ərazilərdə küçə xətlərinin çəkilməsini biz öhdəliyimizə götürmüşük. İcrasını təmir tikinti idarəmiz tərəfindən mərhələli şəkildə həyata keçirilir. Bu da layihələndirilərək qeyd olunan ərazidə plana salındıqdan sonra o da növbəti, yəni o digərləri qazlaşdırıldıqca mərhələli şəkildə həmin yerdə də küçə xəttinin çəkilməsini təmin etmək mümkündür. Dəyərli Yevlax rayonunun Aran 1 qəsəbəsinin sakinləri, əminik ki, siz bir qədər də səbirlə gözləsəniz, sözü gedən məsələ müsbət həllini tapacaq və sizin mavi yanacaq həsrətinizə son qoyulacaq. Məsələni diqqətdə saxlayacaq. Bakının Nəsimi rayonunun Akademik Mirəsədullah Mirqasımov küçəsi 4 ünvanının sakinləri narahatdır. Onlar düşünür ki, yaşadıqları evlər söküləcək, həyətlərindəki ağaclar isə kökündən çıxarılacaq. Əslində, bu narahatlıq nə qədər realdır, onu izləyəcəyiniz sujetdən biləcəksiniz. Divarlarına həyətimizi sökməyin yazılmış bu məhəllə Bakının bəlkə də ən sakit, insan səsindən çox quşların cəh-cəhə eşidilən yaşayış yeridir. Məhəllənin yaşıl ağaclarına illərlə qulluq edən bu sakinləri rahat həyatlarına son qoyulacağı qorxudur. Onların təlaşı da əbəs deyil. Belə ki, evlərinə göndərilmiş xəbərdarlıqlardan məlum olub ki, mənzil tikinti kooperativlərindən biri onların ərazisində tikinti aparmaq niyyətindədir. Bu xəbər sakinləri sevindirmək əvəzinə onların kabusuna çevrilib. Bu binaları tikiblər nemislər. Duvarları daş, patalokları beton dögür, hava alırsan hündürlüyü 3 metrə. Heytindən danışmıram, hansı heytdə quşlar oxuyur. Hansı pəncərəyə baxırsan, sənə ağaclar baxır. Heç kim gedmək istəmir. Birinci, ikinci mərtəbədə hamısı yaşıtda adamlardılar. Niyə biz varlığımızı nə qazanmışıq bu illərdə? Aparaq haradasa kvartiranta verək qalsın, mən nə bilim nə. Niyə biz gedək kiminsə küncündə yaşamalıyıq, əgər bu bizim evimizdir. Sakinlərin əsl narahatlığı həyətlərindəki yaşıllığın tikiləcək qurum tərəfindən məhv olacağı qorxusudur. Bundan başqa onlar tikinti şirkətinin irəli sürəcəyi şərtlərin də tələblərinə cavab verəcəyinə əmin deyirlər. Bilmirik bizim başımıza nə gələcək. Gedək indi evləri axtar, şeyləri çıxart arası apar qoy. Sonra sənə gətirib bir dana betondan remontsuz, zatsız ev verəcək ki, gəl otur burada yaşa. Mən pensioner adamım, mən nə bilirəm onun aylıq pulu nə olacaq. Ərazidə 42 saylı orta məktəb yerləşir. Sakinlər hesab edir ki, 3 tərəfi hündür mərtəbəli binalarla əhatə olunmuş məktəbin sonuncu, hava və günəş işığı gələn tərəfi də qapanacaq. Baxınız, görsünüz də, burada 42 saylı orta məktəbidir. 3 tərəfdən yazıq məktəb artıq, yəni ki, belə deyək, binaların içindədir. 3 tərəfdən. Və burada tikinti bir şirkət gəlib, yenə də istəyir bina tikmək. Yüksək çox mərtəbəli. Əgər bu baş versə, axırıncı bir tərəf hardan məktəbə düşür, yəni ki, bu günəş düşür, hava düşür, o da tam bloklanacaq, tam bağlanacaq, tam bağlı olacaq. Bu sual yaranır, bu nə qədər bina tikmək olar və bu məktəbin yanında binanı tikmək nə mənası var, onu tam bağlamaq. Lüboy qapını döysəz, deyəcəklər ki, mənim üçün evim rahatdır, eşiqim rahatdır. Əgər yox, sən istəyirsən burada nəsə qeyri-adi bir pul qazanmağa, əvvəlcədən sən binaları tikdinə, remont elə, cəmaati kulturnu köçürdünə, sonra da gəlginən də başqa bir söz danış.
Sakinlerin telaşı əsasında Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə müraciət etdik. Komitədən bildirildi ki, qeyd edilən ünvanda yaşayış binasının tikintisinin layihələndirilməsi ilə bağlı şəhər salma sənədlərinə qanunvericiliyə uyğun olaraq baxılmaqdadır. Yəni, hələlik tikiləcək binanın layihəsi təsdiqlənməyib. Ona görə də sakinlərdən səbirli olmalarını xahiş edir və bildiririk ki, onların məsələsini gündəmdə saxlayacağıq. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə göndərə bilərsiniz. Hələlik!